Ben mahkemeye girmedim. Koymadılar. Hey al, hadi. Öçümün lazım sen gelin. Yok başım, yine. Hele gelin çeşmeyin. Hey al. Məhəmmədov Tamir Zeybətoğlu. Siz dərəcə olanlar. Bəli, mən könüllü Qarabağ döyüşlərinə getmişəm. 91-ci ildə. Bəli, foto çıxın da foto. Bu foto çıxsın da. Nə çəkin? Kafanı aşağı gəlin. Hamı salsın ki mən də salım. Necə olur? Vallahi indi müsahibə verməyəcəm. Çıxıb gedir. Bu da sizin aparatınız. Foto çıxsın da. Buyurun. Foto çıxsın sonra. Foto yer göstersin ki burada bulan var.